Ukrayna Silahlı Qüvvələri Xerson vilayətinin işğal altında olan Novaya Kahovka şəhərində işğalçılara məxsus silah-sursat ambarlarına artilleriya zərbəsi indirib. Görüntülər Telegram kanallarında yayılıb. Zərbə nəticəsində silah ambarında partlayış və yanğın baş verib. Xatırladaq ki, son günlər Ukrayna ordusu Xerson vilayətində işğalçı Rus ordusunun mövqelərinə indirdiyi zərbələrin sayını artırıb. Nəticədə bir neçə silah-sursat ambarı məhv edilib.